Deyirlər, pis gəlməsə yaxşılığın qədrini bilməzsən. Əslində, heç Mahir Quliyevin də dövründə belə süvarilər xoş bir gün görməmişdi. Amma 1 il avqustun 24-də tamam olacaq yeni başçı Faiq Qürbətov elə bir şərait yaradıb ki, artıq sakinlər korrupsiya ilə qaramaskalların həbs etdiyi Mahir Quliyevə rəhmət oxuyurlar. Bugün belə süvar susuzluqdan dad deyən rayonların içində ilk sıraları tutur. Mövzu isə bugün tam başqadır. Zibilliyin içində itib batan rayonun acınacaqlı vəziyyətinə toxunacağıq. Kanalımıza göndərilən video müraciəti olduğu kimi təqdim edirik. Bura Bilasvar rayonudur, Balhar çayıdır. Burada nə qədər deməli zərərli mikrob, bakteriya desəz var. Nə qədər desəz var. Gör aidiyyəti orqanlar. Nə deyirsiniz buna? Ekoloji və Təbii Sərvətlər Nazirliyi. Bu çayın, mənbəyin, bəyəm bu cür haqları var körləməğa. İndiyə kimi cərim eləmsiniz? Bu biabırçılıqdır. Bu rayonun mərkəzindən keçir demək olar ki. Siz nə fikirləşirsiniz? Çəkib verəndə də deyirlər ki, təxribat aparır. Bəyəm bu təxribatdır. Mahir Quliyevin dövründə belə bir şeylər yox idi. Bu indi Bilasvarda köhnə mam köhnə tasdır. Ay xanlar, müəllim deməyə utanıram, ay xanlar, birinci mavi. Bəs siz o dövrdə də, indi də hara baxırsınız, siz nə iş görmüsünüz? 43 milyon kanalizasiyada belə, bu belə, Bilasvar ufunətdir. Buna kim günahkardır, bunu qoyarsan bu episendirə iyi gələn yerə. Bunu 2 saat cəzanı burada çəkə. Hara baxırsınız aidiyyəti təşkilatlar, hara baxırsınız? Mən dünən iki məmurla söhbət edirəm, deyirəm ki, axı, Bolqarçayın təmizliyinə görə bir cəmiyyət, fason bir şey yaranmışdı. Mənə dedilər, o cəmiyyəti bilirsən kim rəhbərdir, dedi kim? Adını dedilər, mən utandım, əlbəttə bu belə olmalıdır. Bu məmurlar öz mənafelərindən başqa heçini güdmür. Bilasvarda 5-6 məmuru çıxmaq şərti ilə yenə də köhnə amam köhnə tasdır. Cənab prezident, belə olmaz, bu koronavirustan 5 betərdir, burada nə istəyirsiniz var? Videoda icra hakimiyyətinin birinci mavini Xanlar Məmmədova da mesaj verilir. İnanır ki, göndərilən mesajlar ümumiyyətlə aidiyyəti qurumlar tərəfindən araşdırılıb həllinə çalışılacaq. Səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hər zaman olduğu kimi bu dəfə də hazırıq.